Realdasız bugün aprel döyüşlərindən 5 il ötür. 2016-cı il aprelin 1-dən 2-sinə keçən gecədən başlayan döyüşlərdə Azərbaycan ordusunun qüdrəti düşmənə bu qısa müddət ərzində tam agah oldu və onlar Azərbaycan ordusunun gücünü bu döyüşlərdə artıq görmüşdülər. 44 günlük vətən müharibəsində qazandığımız zəfərin də başlanğıcı ilə aprel döyüşlərindən başlayır. Biz de hazırda 2-ci Fəxri Xiyabandayıq. Mənim indi yanımda aprel döyüşləri mayor Urfan Vəlizadənin həyat yoldaşı Könül Vəlizadə var. Allah rəhmət eləsin bir daha. Bizi Urfandan 5 il ayırır və bu 5 ildə Urfan haqqında sizin xatirələriniz, bu 5 il sizin üçün necə keçdi və artıq Azərbaycan zəfər çalıb və bu hisslərinizi istəyərdik bizlə bölüşəsiz. Təşəkkür edirəm. Mən Vəlizadə Könül, mayor pilot, Urfanın həyat yoldaşıyam. Urfan 2016-cı ildə 2 apreldə Füzuli istiqamətində Lələ Təpənin alınmasında Musazadə Təbriz və Əbubəkir İsmayılovla birgə qəhrəmancasına döyüşərək şəhid olublar. Onun balaları qürur duyur ki, belə bir insanın övladlarıdır. Onlar başladığı yolu 44 günlük müharibə davam elədi və nəticədə biz zəfər çaldıq, torpaqlarımız azad olundu. Bizə çətin olsa da sevinirik ki, qisasları alındı. Yəni, torpaqlarımız özümüzə qayıtdı. Bütün dünyaya sübut elədi ki, Azərbaycan necə oğullar yetişdirir, yəni, necə ordumuz var, Ali Başkomandanımız başda olmaqla. Biz torpaqlarımızı azad elədik. Urfan çox vətənpərvər bir insan olub, çox savadlı bir oğlan idi. Çox işini çox gözəl məharətlə öhdəsindən gəlirdi. Daim öz üzərində işləyirdi. Yəni öz hərbi vəzifəsini tam yerinə yetirirdi. Evdə də inanırsınız o daim öz üzərində işləyirdi, savadını daha da artırırdı. Peşəsinin öhdəsindən çox gözəl gəlirdi. Axırda da bunun nəticəsində o heç nəyə baxmadan öz canından keçdi ki, torpaqlarımız azad olunsun. Çox sağ olun Könül xanım, təşəkkür edirəm. Bir daha Allah rəhmət eləsin, Allah sizə səbir versin. Bəli, qeyd edim ki, müsahibim aprel döyüşləri şəhidi Urfan Vəlizadənin həyat yoldaşı Könül Vəlizadə idi. Onu da nəzərinizə çatdırım ki, Urfan Vəlizadə ölümündən sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə Azərbaycan bayrağı ordeninə də təltif olunub. Nəzərinizə çatdırım ki, aprel döyüşləri zamanı Azərbaycan ordusu Tərtər rayonunun Talış kəndi ətrafındakı yüksəliklər, Selsulayan kəndi, Cəbrayıl rayonunun Lələtəpə yüksəliyi və Cocuq Mərcanlı, Göranboy rayonunun Gülüstan kəndi, Tərtər rayonunun Qazaxlar kəndi və Tərtər rayonunun Madagiz kəndi istiqamətindəki yolları düşməndən azad etmişdi və bir daha qeyd edim ki, aprel döyüşləri 44 günlük vətən müharibəsində qazandığımız qələbənin başlanğıcı idi. Və aprel döyüşlərindən bugün 5 il ötürdü. Təbii ki, hərbi hava qüvvələri də gəldi, şəhidləri ziyarət elədi. Bizim hələlik çatdıracaqlarımız bu qədər. Siz isə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real Nefrini izləməkdə qalın.